Hər vaxtınız xeyir olsun dostlar. İngilis dili öyrənərkən dinləmənin əhəmiyyətindən artıq çox danışmışıq, amma bu qədər vaxt keçməsinə rəğmən yenə də hiss edirəm və görürəm gündəlik insanlara danışığımda ki, çox insanlar yenə səbirsizdir. Mən bu günləri elə bir mövzudan danışmaq istəyirəm ki, əminəm ki, bu mövzuya siz diqqətlə qulaq assanız və bu mövzunu anlasanız, böyük ölçüdə artıq bir sıra qorxularınıza üstün gələ biləcəksiniz. Yəni, ümumiyyətlə belə bir deyim var. Yəni, bilik həmişə bir işıqdır. Yəni, cahillik insanı qorxudur. Bilik isə elə deyil. Yəni, işin nəzəri hissəsini biləndə insan qorxularına da düz gələ bilir. Çünki nəyi, nə vaxt, necə edəcəyini bilir. Amma bu bilinmədiyi zaman, yəni nəzəri biliklər olmadığın zaman sən artıq daima şübhələr içərisində yaşayırsan. Görəsən düz yolda mı gedirəm? Görəsən məndə alınacaq mı? Bu sualları çox istəyirəm. Orxan, mən başlamışam dinləməyə. 2 ayda dinləmə edirəm. Hə, effektini görürəm, yaxşıdır, amma qorxuram ki, birdən öyrənə bilməm. Niyə görə? Çünki bu işin nəzəri tərəfini dinləmək lazımdır. Mən bu barədə çox danışıram. Amma gəlin bir qədər də bugün sizi bir yeni terminlə tanış edeyim. Əslində mən digər səhifə, My Mentor'da bu barədə artıq təlimlər də vermişəm. Bu terminin adı neuroplastikadır. Dostlar, müasir psixologiya elmi də digər elmlər kimi sürətli şəkildə inkişaf edir. Məsələn, 1970-ci illərdə belə bir populyar teori çıxdı ki ortaya, insan beyni 2 yarım kürədən ibarətdir, sağ-sol. Sağ yarım kürə daha çox insanın belə deyək ki, yaradıcı elmlərlə məşğul olur, kreativ beyindir. Sol beyin isə daha çox analitik beyindir, analiz etməyi sevir, riyaziyyat, fizika, kimya kimi fənlər bu sol beyni öyrənir və s. və s. Amma bunun artıq mif olduğu elmdə ispat olunub. Bu, düzgün bölüşmə deyil. Neuroscience dediyimiz artıq müasir neyronlara, beyində neyronlarla məşğul olan elm artıq işin daha dərinliyinə gedərək faktlarla və sübutlarla ispat edirlər ki, əslində insanın hal-hazırki vərdişləri, inancı, nə bilim, düşüncələri, hər şey beyində olan neyronların bir-biri ilə birləşib şəbəkə əmələ gətirməsindən asılı dostlar. Deyək ki, bir insan 25 il içərisində ingilis dilini yalnızca səhər axşam oturub qrammatika söz əzbərləyibsə, yəni bu metoda üstünlük veribsə, onun beynindəki neyronlar müəyyən bir şəkildə formalaşır. Və o amma bəs deyil bizə. Çünki metod yanlış olduğuna görə nəticə vermir. Və günlərin bir günü fərz edək ki, Orxanın dediyi metodla tanış olur ki, dinləməklə görülməlidir. Və başlayır dinləməyə. Bayaqı qeyd etdiyim dostlar kimi məsələn 2 ay işləyir. 2 ay işləyir, 2 ayda nə baş verir dostlar? Yəni neyronlar da necədir? O işi ki, sən təkrar-təkrar edirsən, təkrar-təkrar düşünürsən, o neyronlar orada birləşir və getdikcə daşlaşır. Və özünə oxşar neyronları da bir-birinə necə deyirlər? Əhatələnir və daha böyük, necə deyərlər, bir neyron şəbəkəsə mənə gətirir. İndi bu, o neyron bilmir axı, sən bunu fayda üçün edirsən, ya qeyri fayda üçün edirsən, bu pis vərdişdir, yaxşı vərdişdir. O sadəcə olaraq sən nəyə təkrar edirsənsə, o şəkildə də formalaşır. Ona görə də biz başa düşməliyik ki, illərlə bizə bu yanlış metod verilib. Onu biz bir gün içərisində qıra bilmərik. Yəni, dolayısıyla beynin içərisində girsə, bu neyron şəbəkəsini bir gün içərisində parçalaya bilmərik. Buna zaman lazımdır. Amma yavaş-yavaş sən, bax, bu doğru metoda getdiyin halda, oradakı neyronlar, o eyni fikirlər təkrarlanmadığı müddətçə yavaş-yavaş bir-birindən artıq detachment deyil ingilislər, ayrılacaq. Ayrılacaq və artıq yeni vərdişlər necə qurursan, o şəkildə qurulmağa başlayacaq. Və zamanla artıq 1 ay, 2 ay, 3 ay, 4, 5, 6, 1 il, il yarım görəcəksən ki, artıq buradakı o yeni qurduğu neyron şəbəkəsi artıq işə yarayır. Və sən onda yalnızca başlayacaqsan, rahat şəkildə ingilis dilini dinləməyə və başlamaya. Bunu bəsit şəkildə izah elədim, təbii ki, bunun izahı və açıqlaması çox böyükdür. Sadəcə demək istəyirəm ki, dostlar, baxın, doğru bildiyiniz işi görərkən təslim olmayın. Doğru bilinən iş o demək deyil ki, bir neçə gün içərisində sənə nəticə verəcək. Əsla. Ümumiyyətlə, buraxın ingilis dilini öyrənməsi, dünyada elə bir bacarıq yoxdur ki, sən onu bir neçə gecənin içərisində, bir neçə ayın içərisində öyrənsən. Xeyr. İstər biznes qur, istər kariyerə inkişafı, istər dil öyrən, istər bir başqa bacarıq öyrən. Bu zaman tələb edir. Bu insan beyni bu şəkildə qurdu. Amma özünüzə zaman tanıyarsa, baxın balaca uşaqlara, bir neçə ildən sonra yalnız o qədər dinləyib təkrarlayırlar ki, sonra başlayırlar o dildə danışmaq. Niyə görə? Düzdür, uşaqlar bunu hiss etmirlər. Uşaqlar gəlib heç vaxt bizə bu sual vermir ki, anda mənim 2 yaşım var, mən niyə danışa bilmirəm? Onlar sadəcə yaşayırlar o dili. Yaşaya-yaşayada artıq o dediyimiz kimi beyində olan neyron qrupası böyük bir şəbəkə əmələ gətirir və nəticədə heç bir zaman o dili unutmayacaq səviyyədə öyrənirlər və yaxud da ki, mənimsəyirlər. Bu sizdə də baş verəcək. Yetər ki, səbirli olun və başladığınız işi bitirməyə bacarın. Hər birinizə uğurlar olsun dostlar. Sağ olun.